Tanınmış müğənni Rəvan Qarayev ATV televiziyasından yayımlanan Nanə Ağamalıyevanın aparıcılıq etdiyi Show ATV proqramında qonaq olub. Son xəbər az xəbər verir ki, ifaçı ailə qurması ilə bağlı açıqlama verib. Başım iki dəfə daşa dəyib. Daha istəmirəm. Mənim qızlarım var və bilirəm ki, onlar böyüyəndə mənə baxacaqlar. Ona görə də ehtiyac görmürəm. Sözü gedən proqramda müğənni onu da qeyd edib ki, hər iki evliliyinə səbəb qısqanclıq olub. Əvvəl deyirlər ki, sənətinlə razılaşacağım. Heç bir problem olmayacaq. Amma 2-3 il keçir, görürsən ki, razılaşmır. Problemlər yaranır.